Başlayaq. Yani biznes bir mexanizmdir. Və bu mənə maraqlı gəldi və ona görə mən cürbəcür üsullarla işləməyə başladım. Məsələn, məhsulun düzgün formada kataloqda və ya sosial şəbəkələrdə necə şəkil olmalı. Dəyərli dostlarım, salam. Hər birinizi Bizneskar kanalımızda görməyimə çox şadım. Bu günlərim yenə də sizi çox gözəl Bizneskar qonağımızla tanış edəcək. Gəlin qonağımızla birgə tanış olaq. Salam Nərminə xanım. Xoş gəlmişsiniz verilişimizə. Çox sağ olun. Özünüz haqqında məlumat verin, zəhmət olmasa. Hamını salamlayıram. Nərminə Bağırova, 26 yaşım var. İnteriyer dizayner, rəssamlıq ittifaqının üzvü, rəssam, tətbiqi sənət ustası və Fancy Story brendinin yaradıcısı və brand menedjeri. Nərminə xanım, öz brendiniz haqqında bizə bir az danışın. Aha, deməli Fancy Story brendi, onun konsepti belədir ki, bu interyer dizayn və yaradıcılıq sahələrin sintezidir. Yəni biz əllə iş hazırlayırıq, yaradıcılıq formasında, yaradıcılıq üslubla, amma bu interyer üzrə işlərdir və funksional olsun. Yəni bu vacibdir. Çox gözəl. Nərminə xanım, əl işlərinizi gördük. Çox gözəl əl işləriniz var həqiqətən. Hər biri ayrı-ayrı baxılası, çox gözəl qeyd etdiyim kimi. Ayrı-ayrılıqda hər biri sanki bir ayrı rəsm əsəridir. Bu işə ümumiyyətlə necə oldu, marağınız oldu? Deməli, mən hardasa 8 ildir ki, yaradıcılıq sahədə işləyirəm və bundan əvvəl daha belə tradisional, daha klasik üsullarda işləyirdim. Yağlı boya, klasik rəsim və s. Deməli, mən bir neçə il əvvəl müasir incəsənət mərkəzində işləyirdim və ora məni rəssam kimi dəvət etdilər və il ərzində, demək olar ki, hər ay masterclass verildim. Və orada əvvəllər daha klasik üslubları masterclassda paylaşırdım. Amma az sonra mənə dedilər ki, daha müasir üslubları paylaşa bilərsinizmi? Və ona görə mən demək, bu mövzunu daha dərindən bildim, öyrəndim, özüm də öyrəndim masterclasslar üçün. Və başa düşdüm ki, hər gün belə təzə maraqlı üslublar yaranır. Və bu mənə maraqlı gəldi və ona görə mən cürbəcür üsullarla işləməyə başladım və yavaş-yavaş məhz bu resin art, epoksid qatlardan üsluba gəldim bu sayəsində. Mənə belə gəlir ki, bu sahədə sizin qədər aktual olan, sizin qədər çalışan bir hələ ki firma, şirkət brendi yoxdur. Mən özüm bunu deyə bilmərəm. Yox, məncə var, məncə var. Amma demək olar ki, barmağınla saymaq olar. Çox azdır, çox azdır. Çox azdır, bəli. Biz birincilərdən biriyik. Yəni, bunu dəqiq deyə bilərəm. Mən onu deyə bilərəm ki, ilk beşlikdə üçüncü sıralarda görə bilərəm sizi. Çox sağ olun. Çünki bunu izləyicilərimiz də şəkillərdən izləyəcək və görəcəklər ki, həqiqətən də çox gözəl və incə sənətdir. Çox sağ olun. Bəs gəlin qayıdaq, 8 il bundan öncə dediniz, bunu yavaş-yavaş təkmilləşdirməyə başlamış. Bəs bu işi başlamaq üçün sizə nə qədər vəsait tələb olundu? Haradasa 400 azayana yaxın 400 vəsait. 400 manata yaxın vəsait. Və siz istədiyiniz bütün materialı buradan aldınız, yoxsa? Yox, mən çox materialları xaricdən gətirirəm. Xaricdən. Burada təəssüf ki, hər bir material hələ də yoxdur. Bu çox təzə üslubdur. Yəni, Nərminə xanım, ümumi bütün məhsullarınızı almaq üçün ilk öncə sizə xaricdən gətirməklə, məhsullarla bərabər, ona çəkilən xərclə hamısı bərabər 400 manat məbləğ. Bəli, hardasa bu məbləğə yaxın. Bəli. Tələb olunur. Bəs bu işə başlamaq, deyirsiniz ki, həvəsiz doldu, gözəl işlər idi. Bəs elə bir an oldu mu ki, siz dediniz ki, yox, mən bu işi görmək istəmirəm, mən yoruldum. Yəni, sındığınız, qırıldığınız, ən pis anınız. Bilirsiniz, bu elə bil ki, işdən əvvəl belə momentlər olmuşdu həyatımda, yaradıcılıq təcrübimdə. Amma yəni, bu iş üzrə yox, elə bil ki, olmamışdı. Olur. Çətinlik olmuşdu, amma belə an olmamışdı. Hələlik. Arzu edirəm ki, olmayacaq inşallah. İnşallah ki, olmaz, bəli. Mən də arzulurum. Bəs bu
işə, ümumiyyətlə bu işlərə başlamaq üçün ən böyük dəstəkçiniz kim olur? Ailəm və dostlarım. Ailəniz və dostlarınız. Ailəniz həyat yoldaşım. Həyat yoldaşım. Birinci pillərdə. Bu çox, əziz dostlar, mən bunu yansıda toxunmaq istəyirəm. Baxın, Nənə xanım ailəlidir, bir evladı da var, Allah saxlasın. Təşəkkürlər. Və burada toxunulası nüans budur ki, Nərminə xanımın yoldaşı ona dəstəkdir. Bu çox həqiqətən təqdirə layiq bir haldır. Çünki cəmiyyətimizdə çox təəssüf edirik, ki, bəzən bəylər xanımların işlərini qısıtlayırlar, onların özünün inkişafına təkan vermirlər və beləliklə xanımların öz daxilində olan potensialları azalır, düşür və özünə inamsızlıq da bir çox özündən sonra problemlər həyata keçirdir və qadın belə olduqda istər-istəməz o ana qadın daha sonraki mərhələdə ana olduğuna görə o övladlarına da bu onun yansıyır. Bəli. Buna görə sizin yoldaşınız həqiqətən təqdirə layiq. Yaxşı ki, bu belə həyatınıza belə bir insan gəlir. Mən də çox şadım. Bəs kadr seçimini necə edirsiniz, Nərminə xanım? Bu çox çətin məsələdir. Çünki dediyim kimi, yəni artıq Fancy Story-də bir komanda var. Sales Manager və digər ustalar, rəssamlar. Və bu çox çətindir, çünki mən təzə ustaları tapanda, mən onları mütləq öyrətməliyəm bu üslubu. Çünki mən hələ tapmamışam elə adamı ki, özü bilsin bu üslubu. Bəli, bu mənə görə biraz çətindir, çünki vaxt aparır. Həm də keyfiyyətli formada onlara öz biliklərimi çalışıram, verim, ona görə bu vaxt aparır. Bu mənim üçün biraz çətindir. Məncə, vabşi, v prinsipi, belə, məsuliyyətli, yaxşı işçilər tapmaq elə də asan deyil. Deyil. Hər bir sahədə. Bəs belə əməkdaşları tapdığınız halda, deyim ki, heç kəs əlbəttə ki, söz vermir ki, ömrümüzün axırına qədər bizimlə qalacaq, bu təbii aldı. Bəs belə əməkdaşları tapdığınız halda, onlar getmək istədiklərində nə kimi problemləndiyim, nə kimi, bax, sizin fikriniz necə olur, deyir ki, mən getmək istəyirəm, yəni həyatımın bir başqa mərhələsinə keçirəm. Bax, ona qarşı fikriniz necə olur, nə düşünürsünüz? Fikrim cürbəcür olur, yəni adama baxılır, yəni situasiyaya baxılır. Yəni bu nə situasiyadır? Məsələn, belə bir usta var idi, mən işləyirdim onunla. Yəni biz dostuq hal-hazırda, amma artıq Fancy Story komandanın üzvü deyil. Yəni nəyə görə? Mənə dedi ki, bu iş onun üçün çətin olub. Yəni bu işi başlayanda elə gəlir ki, bu çox asandır. Yəni, internetdə cürbəcür videolar var, hansı ki, epoksi ilə işləyirlər orada. O, hər bir şey belə asan gəlir. Mən özüm bunu başlayanda dedim, bu nə asan texnikadır, maraqlı. Amma görürsən ki, orada çox nüanslar var. Bu keyfiyyətli, düzgün formada olsun deyə. Texniki cəhətdən, yaradıcılıq cəhətdən. Və yəni bir usta belə var idi ki, hansı ki dözmədi. Həm də dedi ki, sən biraz perfeksionist mənə dedi. Sən məndən çox bir şey tələb edirsən, amma məncə bu düzgündür. Yəni işdə perfeksionist kimi olmaq lazımdır, iş keyfiyyətli formada keçməlidir. Bəli. Həqiqətən işlərinizə baxanda orada peşəkarlıq mütləq şəkildə sezilir. Bu olmasa zaten işinizin brend bu qədər, deyim sizə ki, daha da yaxşı olmazdı. Digərləri kimi, epoksi işləyən bəzi insanlar profesional olmadıqları zaten o məhsuldan bilinir. Bəli, bəli. Təqdim etdikdə bu rüteriyədə ola bilər və yaxud da taxta üzərində də nəsə ola bilər. İstərsiniz bilmir, amma sizin işlərdə həqiqətən də bu profesionallıq sezilir. Çox sağ olun. Əməkdaşlara da tam olaraq aşılamışsınız deyə bilərik. Çox sağ olun. Yönəldirmişsiniz. Bəs mənə çox maraqlıdır, Nərminə xanım. Bəs sizə görə uğur nədir? Sizə görə. Aha, uğur nədir? Deməli, işlə bağlı desək, uğur keyfiyyətli bir məhsul istehsal etməkdir, biznesi qurmaqdır. Çünki biznes sadəcə istehsal formada keçmir, onun cürbəcür hissələri var. Management, promotion və s. Yəni, bunları da uğurlu edəndə brand tam olaraq, məncə, iş yaxşı keçirir. İş yaxşı keçirir. Bəli. Düzdür, razıyam sizinlə. Nərminə xanım, özünüzü uğurlu hesab edirsiniz mi? Məncə, hə. Məncə, bəli. Bəli. Bəs bu uğurunuzu nədə görürsünüz?
Çünki artıq mən sevdiyim işlə məşğulam və mənə elə gəlir ki, məndə pis alınmır. Belə deyim. Ona görə mən özümü bəli deyirəm sizə. Nəminə xanım, bu işləriniz çox gözəldir. Bu sizdə alındı. Deyim ki, bu işi ötürürsünüz. Bunu ötürdükdən sonra başqa hansı yeni bu cür işlərlə məşğul olmaq fikriniz var? Aha. Mən istəyirəm, deməli, Fancy Story komandası daha böyük olsun və istəyirəm ki, biz daha çox mebel üzrə işləyək. Yəni, biz artıq işləyirik buna görə, belə təzə kolleksiya hazırlayırıq mebel üzrə və masterclass sahəsini işləmək istəyərdim. Çox istəyirəm ki, bu üslub Azərbaycanda inkişaf etsin. Çox gözəl, əziz izləyicilərimiz. Çox maraqlıdır. Mebel sahəsini aparmağımız həqiqətən yenilikçi olar. Epoksinlə falan işləmələr ola bilər, amma mebel sahəsi üzrə deyə bilərəm ki, dünyada da elə də çox da belə inkişaf etməyib. Amma bundan çox gözəl masalar hazırlamaq mümkündür. Əvəzsiz, çox gözəl. Amma bunun üçün həqiqətən də professionallıq tələb olunur. Onun dərəcəsini, onun qədərini düzgün tökmədikdə çaplar belə ola bilər. Bu, böyük bir problemdir əslində baxsanız və böyük də pullar tələb edir. Ona görə işlərinizdə uğurlar arzulayıram. Çox sağ olun. İnşallah inanıram ki, mebelə də çox gözəl bunu daşıyacaqsınız. Nəminə xanım, bu iş sizin hobinizdir, yoxsa... Sözün doğrusu, mən buna hobi kimi heç vaxt yanaşmamışam. Çünki bu yaradıcılıq bir üslubdur mənə görə. Ona görə mən buna ciddi iş kimi yanaşırdım həmişə və hal-hazırda da yanaşıram. Bəs ümumiyyətlə hobiniz var mı? Deməli, dadlı yeməklər yemək və gəzmək. Bu mənim hobimdir. Çox gözəl, maraqlı hobiniz var. Bəs alternativ biznes qurmaq haqqında düşünmüşsünüz mü? Deyim ki, epoksi, okey, bunu elədiniz. Deyim ki, mebelə də daşıdınız və bununla bərabər hansısa bir işi başlamaq niyyətiniz, fikriniz, belə bir... Hal-hazırda yox. Hal-hazırda yox. Yəni, mən brendə məxsus olan bir işlər görmək istəyirəm daha çox. Ən çox. Əslində, bu düzgündür. Bunu hələ tam olaraq təkmilləşdirib, tam olaraq, bəli. Bir lazımı səviyyə çatdırmaq düzgündür, bəli. Necə düşünürsünüz dünya səviyyəli, dünyaca brend? Azərbaycandan gözlənirdim. Baxaq görə, inşallah, bəlkə də. Məncə, mən istəyərdim. Məncə gözlənir, məncə olacaq, inşallah. İnşallah. Biz, Nəminə xanım, sizə görə xoşbəxtliyin sirri nədir? Məncə, həyatda balans olmalıdır. Şəxsən mənim üçün bu ailəmlə keçirdiyim vaxt, dostlarla keçirdiyim vaxt və iş üzrə balans olmalıdır ki, lap çox işləmir və ya az işləmir. Yəni, bu balans şəxsən mənə xoşbəxtlik verir. Belə, onda müəyyən saatlarınızı bölmüşsünüz, ayırmasınız, proqram üzrə gedir bu sizdə, ya necə? Məsəl üçün, gününüzün müəyyən bir hissəsi mütləq şəkildə deyin ki, emalatxanada olmalısınız. Demək olar ki, amma məndə daha çox gibki qrafik belə bir şey var. Yəni, amma baxılır aya görə, çünki cürbəcür layihələr olur, onlardan asılı bir iş qrafiki yaranır. Nərminə xanım, yeni biznesə başlamaq istəyən xanım olsun, bəy olsun, siz onlara nə kimi öz tövbələrinizi verə bilərsiniz? Birincisi səbir, çünki biznes belə asan bir şey deyil. Sonrası isə tövsiyə edirəm ki, yəni biznes bir mexanizmdir. Onun cürbəcür hissələri var. Yəni, məsələn, şəxsən mən məhsulları istehsal edirəm. Amma bundan başqa bizneslə bağlı cürbəcür işlər görürəm. Yəni, management, yəni əgər sizin işçiniz varsa, onları necə düzgün formada onlarla ünsiyyət qurmaq, iş qurmaq lazımdır. Sonra promotion, marketing, məsələn, məhsulun düzgün formada kataloqda və ya sosial şəbəkələrdə necə şəkil olmalıdır. Yəni, siz bu detalları özünüz bilməlisiniz. Çünki siz hər bir şeyə məsuliyyət aparırsınız. Bu sizin işinizdir, bu sizin biznesinizdir. Məhz belə, yəni, düşünürsünüz. Oxuduğumuz kitablar haqqında izləyicilərimizə məlumat verə bilərsinizmi? Deməli, məncə bazalı kitablar hansı ki, biznesdə gərəkdir. Brian Tracy,
istənilən bir kitab. Yəni bu məqamla bağlı çox kitabları var. Robert Kiyosaki, onun da bir çox kitabları var. Çox yəni köməklik edir və psixologiya üzrə məncə menecment psixologiyasını öyrənmək lazımdır uğurlu biznes görə. Henry Cloud. Çox sağ olun, qəşəng kitablardır. İzləyicilərimiz həqiqətən də həmişə məsləhət görülən kitablar arasındadır. Nərminə xanım, neçə müddət olar ki, siz bu işi qurdunuz? Bu işlə neçə müddət məşğulsunuz? Deməli, məhz biznesi? Bəli, biznesi. Bir ildir ki, Fancy Story Brand yəni işləyir, belə deyək. Amma bu... Sadəcə bir il. Sadəcə bir il. Bəli. Amma bundan əvvəl, yəni dediyim kimi, haradasa 8 ilə yaxın təcrübə mənə çox köməklik oldu buna görə. Yəni, mən interior dizayn üzrə işləmişəm, rəssam kimi işləmişəm. Yəni, məndə elə bir deyək ki, baza var. Yəni, bu iki sahələrdə baza var. Və bu təcrübəni mən işdə yəni, istifadə edirəm, çox köməklik olur mənə. Ona görə belə tez bir biznes oldu yəni. Biznes tez oldu. Baxın, əziz dostlar, burada əsas nüans budur ki, baxın, məsəl üçün, mən də biznesi quranda 10 il müxtəlif sahələrdə çalışsam da, 10 il, 12 il, 15 il müxtəlif sahələrdə çalışsam da, amma biznesimi cəmi yay sezonunda başladığıma görə, deyim ki, bir ildən də daha az vaxtda, ikinci aydan hətta xeyrə belə çıxmışdım mən. Sağ olsun, korona bizə imkan vermədi. Baxın, burada əsas nüans nədir? Mən nəyə izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm? Bəzən, yox, biz çox vaxt rastlaşırıq ki, insanlar deyir ki, bu iş məni deyil, mən ora gedib, məsəl üçün, işləyə bilməyəcəm, onun maaşı çox azdır. Bu nüanslara gerək insanlar fikir verməsinlər bəzi vaxtlarda. Çünki orada gedib təcrübə yığacaqlar. Təcrübə yığdıqları halda, ondan sonra bir ildən də çox az müddətdə də ola bilər və yaxud da bir ildən də çox uzun müddətdə ola bilər ki, onlar öz bizneslərini qurmaq fikrindədirsə, quracaqlar. Əsas təcrübədir insana lazım olan və bu təcrübəni də hansı sahədə çalışırsınızsa çalışın, sizin əgər özünüzdə baza varsa, siz özünüzə uyğun olanı oradan götürəcəksiniz. Mən bunu belə dəyərləndirirəm. Sizinlə razıyam, bəli. Mən də bunu həmişə belə dəyərləndirirəm ki, məsələn, insanlar var, adi biz belə işə qəbul edəndə, onlar dedilər ki, yox, nə vacib ola bilər ki, mənə görə azdır, mən gəlmək istəmirəm, mən öz biznesimi qurmaq istəyirəm və onlar 5 il, 6 il keçsələr öz bizneslərini tam qurub oturtdura bilmirlər. Məhz bu da təcrübəsizlikdən əmələ gəlir. Burada əziz izləyicilərimiz buradan bilmiş oldu. Təşəkkür edirəm sizə gəldiyiniz üçün, öz dəyərli vaxtınızı bizə ayırdığınız üçün. Bu həqiqətən də həm bizə, həm bizim izləyicilərimiz üçün çox maraqlıdır. Çünki xanımın, Azərbaycanda bir xanımın biznes qurması, ailəli bir xanımın, bu da nüanslardan biridir, bu da ailə. Bəzən düşünürlər ki, ailə qurdum, fəsiyon, hər şey bitti. Ailəli bir xanım məhz belə gözəl işlərlə məşğul olması həqiqətən də təqdirə layiqdir. Alqışlayırıq sizi, təşəkkür edirik. Mən də sizi çox təşəkkür edirəm. Çox sağ olun, dəvətinizi buyurub gəldiyinizə görə. Sağ olun. Çox sağ olun, mən də sizi təşəkkür edirəm. Çox şad oldum ki, bu proqrama gəldim. Çox maraqlı söhbət etdik. Çox təşəkkür edirəm. Əgər hələ də kanalımıza abunə olmamışsa, kanalımıza abunə olmalı və like etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun.